Neft sənayesinin inkişafı. XIX əsrin 30-50-ci illərində neft və digər istehsal sahələri. Bu dövrdə neft, mis filizi və zəyə maraq xeyli artmışdı. Bakıda neftli torpaqlar iltizama verilirdi. Abşeronda neft çıxarma işi əl əməyinə əsaslanırdı. Neftin çıxarılmasında kəndlərin icbari əməyindən istifadə olunurdu. Neftdən başqa mühüm istehsal sahələri balıqçılıq və duz istehsalı idi. Balıqçılıq təsərrüfatında iltizam sistemi ləğv edildi. Balıq və təkələri birləşdirilərək Salyan Xəzinə Qəyyumluğu şirkəti yaradıldı. Əsas duz mədənləri Abşeronda və Naxçıvanda yerləşirdi. 19-cu əsrin 30-50-ci illərdə neft, duz, zəy və başqa sahələrdə inkişafın olduqca ləng getməsinin əsas səbəbi bu sahələrdə iltizam sisteminin mövcud olması idi. 19-cu əsrin birinci yarısında balıqxanada neft çıxarılmasında kəndlərin icbari əməyindən istifadə olunurdu. İcbari əmək yalnız neft quyuları dövlətə məxsus olarkən deyil, bu quyular iltizamçıların əlinə keçəndə də tətbiq edilirdi. Bütün iqtisadi imkanların Rusiya sənayesinin xam malı olan tələbatının ödənilməsinə yönəldilməsi, Çarizmin Şimali Azərbaycanın müstəmləkəyə çevirməsinin nəticəsi idi. 1848-ci ildə dünyada ilk mexaniki qazma, yəni buruq üsulu ilə Şimali Azərbaycanda, daha dəqiq desək, Bibi Heybətdə neft quyusu qazıldı. 19-cu əsrin 50-70-ci illərində Azərbaycanda neft və digər sənaye sahələrinin inkişafını aşağıdakı amillər ləng edirdi. Azərbaycanda feodal asılı münasibətlərinin mövcud olması, iltizam sistemi və məcburi əməyin tətbiq edilməsi, neft məhsullarına tələbatın nisbətən az olması, neft emal edən zavodların az olması. Neft sənayesində yeniliklər iltizam sisteminin ləğvi. 1864-cü ildə Balaxana neft mədənlərində kəndlərin icbari əməyi ləğv edildi. Bu addım neft istehsalında muzlu əməyin tətbiqinə geniş yol açdı. 19-cu əsrin 60-cı illərindən başlayaraq Azərbaycanda neft sənayesinin sürətli inkişafının səbəbləri aşağıdakılardır. Rusiyada və dünyada neftdən sənaye miqyasında istifadə olunması, Azərbaycanda ucuz işçi qüvvəsinin çoxluğu, neft ehtiyatlarının bolluğu, neftin yüksək keyfiyyətli olması, Rusiyanın özündə neft yataqlarının aşkar edilməməsi. 19-cu əsrin 60-cı illərdə neft məhsullarına tələbatın artması nəticəsində neft emalı sənayesi sürətlə inkişaf etməyə başladı. Bakıda neft emalı zavodları yaradıldı. Bu dövrdə Abşeronda neft emal edən ilk sənaye müəssisələri yarandı. Rus kapitalistləri Suraxanada ilk ağ neft zavodunu 1859-cu ildə inşa etdilər. 1863-cü ildə Azərbaycanın kapitalist Cavad Məlikov öz layihəsi əsasında Bakı ağ neft zavodu inşa etdirdi və dünyada ilk dəfə neft ayırmə prosesində soyuducu sistemdən istifadə etdi. Neft sənayesində iltizam sisteminin mövcudluğu. Bu sistemin mövcudluğu yeni texniki vasitələrin tətbiqinə mane olurdu. İri həzimli kapital qoyuluşuna imkan vermirdi. Rusiyada duru yanacağı artan tələbat çar hökumətini iltizam sistemini ləğv etməyə məcbur etdi. 1872-ci il fevralın 17-sində neft sənayesində iltizam sistemi ləğv olundu. Neft sənayesində iltizam sisteminin ləğv olunması nəticəsində neft yataqları hərraz yolu ilə xüsus adamlara satılmağa başlandı. Bu isə neft sənayesinin sürətlə inkişaf etməsinə səbəb oldu. Həmçinin iltizam sisteminin ləğv edilməsi nəticəsində neft hasilatının iri kapital qoyuluşu da artdı. Bu, sənaye çevrilişinə səbəb oldu. Neft quyularının buruq və zərbə üsulları ilə qazılması geniş miqyas aldı. Çar hökuməti istefaya çıxan yüksək rütbəli hərbi və mülki rus məmurlarına neftli torpaq sahələri bəxş etdi. Neftli torpaqların bir hissəsi Azərbaycanın sahibkarlarının əlinə keçdi. 19-cu əsrin 70-80-ci illərində hərəcə çıxarılan neftli torpaqların sahibi olmuş sahibkarlar arasında milli kapitalı təmsil edən milli burjuaziyanın nümayəndələri Hacı Zeynaldın Tağıyev, Hüseyn Ağıyev, Şəmsə Əsədullayev və Murtuza Muxtarov kimi neft sahibkarları var idi. Şimali Azərbaycanda neft sənayesində tətbiq edilən yeniliklər. 1848-ci ildə dünyada ilk dəfə Bibi Heybətdə mexaniki qazma buruq üsulu ilə neft quyusu istifadəyə verildi. 1863-cü ildə Cavad Məlikov Bakıda ağ neft zavodu tikdirdi və dünyada ilk dəfə neft ayırma prosesində soyuducu sistemdən istifadə etdi. 1873-cü ildə neft çıxarılmasına ilk dəfə buxar mühərriklərindən istifadə edilməsi ilə neft çıxarılmasına fabrik zavod mərhələsinə keçildi. 1873-cü ildə neft çıxarılmasına ilk dəfə fontan üsulundan istifadə edildi. 1878-ci ildə
Neft və neft məhsullarını böyük həcmdə Rusiyaya daşımaq üçün Bakıda dünyada ilk dəfə maliyyə daşıyan tanker tətbiq edildi. 1878-ci ildə Nobel qardaşları şirkətinin sifarişi ilə İsveçdə hazırlanmış dünyada ilk neft tankeri olan Zoroaster Bakı ilə Həştərxan limanı arasında hərəkətə başladı. 1878-ci ildə Balaxanı ilə Qara şəhər arasında Avrasiyada ilk dəfə neft boru kəməri çəkildi. 1880-ci ildə dəmir yolu ilə neft daşınmasında ilk dəfə vaqon sistemlər tətbiq edildi. 1870-ci ilin sonlarında neft çıxarılmasında zərbə üsulundan istifadə edildi. Aşağıda verilmiş faktları xüsusi diqqətlə yadda saxlayın. 1864-cü ildə Balaxanı neft mədənlərində kəndlərin icbari əməyi ləğv olundu. 1864-cü ildə Zəylikdə kəndlərin icbari əməyi ləğv olundu. 1868-ci ildə Naxçıvanda duz mədənlərində kəndlərin icbari əməyi ləğv olundu. 1872-ci ildə neft sənayesində iltizam sistemi ləğv olundu. 1880-ci ildə balıqçılıqda iltizam sistemi ləğv olundu. Neft sənayesində xarici kapital axını. Çarizm neft sənayesini yalnız Rus və yerli kapitalistlər hesabına inkişaf etdirmək çətin olduğu üçün 19-cu əsrin 70-ci illərin sonlarından neft sənayesində xarici kapitalın axını üçün imkan yaratdı. Bakı neft sənayesində xarici kapital daxil oldu. 19-cu əsrin 2-ci yarısında Azərbaycan neft sənayesində daxil olan xarici kapital. 1879-cu ildə İsveçin Nobel qardaşları şirkəti. 19-cu əsrin 80-ci illərində Fransız nümayəndəsi Rothschild. 19-cu əsrin 90-cı illəri İngiliz bankeri Gubbard. Neft emalı sənayesinin inkişafı, intisarların yaranması. Azərbaycanda neft sənayesinin manufaktura mərhələsindən fabrik-zavod mərhələsinə keçməsi sənaye texniki inqilab idi. 19-cu əsrin ortalarında neft məhsullarına, xüsusilə ağ neft olan ehtiyacını ABŞ-dan gətirən Rusiya, Abşeron və Bakı nefti sayəsində artıq 80-ci illərdə bu məhsulların gətirilməsini tamamilə dayandırdı. Azərbaycan neftinin əsas hissəsi Rusiyaya ixrac olunurdu. 19-cu əsrin 60-90-cı illərində neft sayəsində əldə edilən texniki yeniliklər Bakını Cənubi Qafqazda, Rusiyada əsas və ən böyük sənaye şəhərinə, dünyanın isə neft sənayesi mərkəzinə çevirdi. 19-cu əsrin sonlarında neft çıxarılmasında Bakı neft sənayesi Abşı ötüb keçərək dünyada birinci yerə çıxdı. Bu zaman dünya üzrə hasil edən bütün neftin yaradan çoxu Bakının payına düşürdü. Rusiyada çıxarılan neftin 90%-dən çoxu Bakının payına düşürdü. Neft sənayesinin sürətli inkişafı Bakı şəhərini Xəzər dənizində ən böyük liman şəhərinə çevirdi. 19-cu əsrin 70-ci illərində neft hasilatının artması, neft sənayesinin inkişafı Bakıda əhalinin artmasına səbəb oldu. Çoxlu sayda yeni neft emalı müəssisələrinin açılmasına təkan verdi. Çoxlu neftarma zavadların cəmləşdiyi Qara şəhər rayonu yarandı. 19-cu əsrin 80-ci illərində Bakıda iri neft şirkətləri, neft sənayeçilər qurultayının təşkilatını yaratdılar. Bu təşkilatın yaradılmasının məqsəd aşağıdakılar idi. Öz iqtisadi maraqlarını birlikdə qorumaq, yüksək gəlir əldə etmək. Təşkilata başçılıq etmək üçün qurultay şurası yaradılmışdı. In 1893-cü ildə neft sənayeçilərin Peterburq müşavirəsində Bakı Ağ Neft Zavod Sahibləri İttifaqı adlı inhisar birliyi yaradıldı. Bakıdakı ağ neft zavodları sahibkarları bu ittifaqa daxil edilər. Bakıda emal edilən neft məhsullarının əksər hissəsi, daha dəqiq desək 98%-i onun payına düşürdü. Bu inhisar birliyində əsas rolu Nobel qardaşları şirkəti oynayırdı. Nobel qardaşları şirkəti ilə ABŞ-ın neft maqnatı Rockefeller-in Standard Oil neft şirkəti arasında saziş bağlandı. Bu sazişlə dünyada ağ neft satışı bazarları onlar arasında bölüşdürüldü. Lakin 1897-ci ildə Bakı Ağ Neft Zavod Sahibləri İttifaqı dağılı çəkişmələr nəticəsində dağıldı. 19-cu əsrin 2-ci yarısında iri kapitalist müəssisələrinin meydana gəlməsinə baxmayaraq, 19-cu əsrin 1-ci yarısında Azərbaycan aqrar ölkə olaraq qalırdı. İnhisar, ingilis monopoli, bir məhsul istehsal etmək və ya satmaq, yaxud ondan istifadə etmək hüququnun bir şəxsə, müəssisəyə, dövlətə məxsus olmasıdır. Maqnat isə iri sənaye və maliyyə sahibi deməkdir.